Kariyesin vaxtında müalicə olunmaması dişlərdə ağırlaşmalara, ağrılara gətirib çıxarda bilir və hətta bu iltihaplanmalara gətirib çıxarda bilir. Dişdə kariyes yaranır, hava çəkəndə, şirin qida qəbul etdikdə dişlərdə sızıltılar, dişlərdə ümumiyyətlə ağrılar başlayır. Kariyes dişlərdə ilkin olaraq səthi kariyes və getdikcə orta kariyes və dərin kariyesə çevrilir. Dərin kariyesə çevrildikdə dişlərdə sinir ağrıları başlayır. Bəzən pasiyentlərimiz müəyyən preparatlarla, müəyyən bir gecikmələrlə, ağrı kəsicilərlə ötüşdürməyə çalışır və bu da gələcəyinə dişin iltihaplanmasına gətirib çıxarır. Dişin iltihaplanmasından sonra da dişin itirilməsinə qədər gedib çıxa bilir.